Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Kristal Yaşayış Kompleksi 1-də yerləşir. Xırdalan şəhərində. Yeni binalarında yerləşir. Böyük bir kompleksi. 15 mərtəbəli binanın hündür birinci mərtəbəsindədir. 3 otağa düzəlib 61 kvadratdan ibarətdir. Qanuni 2 otaqlı bir mənzildir. Bura mənzilimizin qonaq otağı və mətbəx yerləşir. Qiymət bugünkü bazara görə çox əla bir qiymətdir. 3 otağa düzəlmə bir mənzildir. Bu otaqda mətbəx mebeli qalacaq. Mətbəx mebelləri burada bahalı materiallardan istifadə olunub. Tökmə mərmərdir gördüyümüz kimi. Və səliqəli təmiri var. Bütün otaqlar istipoldan ibarətdir. Buna baxmayaraq ev sahibi radiator da hər bir otağa qoyub. Bura mənzilimizin giriş hissəsidir. Bu istiqamətdə geniş belə bir şkaf da yığa bilərsiniz buradan. Burada yerləşir. İkinci otağımız yataq otağı. Ev sahibi köçdüyü üçün əşyaları burada yığıb. Burada eyvana çıxışı var. Və kombi aparatı, qazın sayğacını görürük burada. Təmir də çox əla təmirdir. Yeni binalarında yerləşir. Təkrar eləyirəm. Kupçalı bir mənzildir. Bura mənzilimizin giriş hissəsi, giriş qapısı və seyf qapıdan ibarətdir. Və burada yerləşir üçüncü otaq. Çox əla bölünüb üç otağa və işıqlı bir mənzildir. Burada isə yerləşir sanitar qovşaq. Üstü poldan ibarətdir burada. Duş kabin. 61 kvadrat qiymət 95 min manatdan ibarətdir. Bütün otaqlar istipoldan ibarətdir. 3 otağa düzəlmə bir mənzildir. 2 otaqdan 3 otağa düzəlib, təkrar edirəm. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər, sağ olun.